Salam əziz tamaşaçılar, xoş gördük hər birinizi. Laf TV-nin efirində müzakirə vaxtıdır. Sizinlə mənəm Ləman Ələşrəf qızı. Qonağımı təqdim etməzdən qabaq bir neçə informasiya var, onları sizinlə bölüşəcəm. Və əziz tamaşaçılar, bu dəqiqələrdə Abşeron rayonunun Xırdalan şəhərində 22 yaşlı qadını binanın pəncərəsindən atılması ilə bağlı xəbərlər gəldi. Kişi öz arvadını pəncərədən atıb, bu barədə Abşeron rayon prokurorluğu məlumat yayıb. Məlumatda deyilir ki, bu gün saat səhər 07 radələrində 2002-ci il təvəllüdlü Ayşən Kazımovanın Abşeron rayonu Xırdalan şəhər ərazisində hündür mərtəbəli binadan yıxılması barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 2002-ci il təvəllüdlü Hüseyn Kazımovun aralarında yaranmış mübahisə zamanı arvadı Ayşən Kazımovanı yaşadıqları mənzilin pəncərəsindən yerə atması nəticəsində sonuncunun çoxsaylı bədən xəsarətləri almasına əsaslı şübhələr müəyyən edilib. Ayşən Kazımova xəstəxanaya yerləşdirilib, hazırda vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29.120.1-ci qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb və Hüseyn Kazımov iş üzrə şübhəli şəxs qismində tutulub, cinayət işi üzrə ibtidai istintaq davam edir deyə xəbərlərdə qeyd olunur. Və bu səhər əlbəttə daha bir təsir edici xəbər xalq artisti Ağa Dadaş Ağayev ilə bağlı oldu. Xalq artisti Ağa Dadaş Ağayev Binəqədi rayonu ərazisində yerləşən Medeira hospitalının gözətçisi ilə mübahisə edib deyə xəbərlərdə bildirilir. Vəziyyəti pisləşən müğənni klinikadan evə yardım göndərilməsini istəsə də gözətçi ona xəstəxanaya gəlməsini bildirib. Bundan əsəbləşən Ağayev eyvandan baltanı ona tərəf atıb, lakin balta orada işləyən xadimə qadının ayağına dəyib. Məsələ ilə bağlı Baku Post Medeira hospitalı ilə əlaqə saxlayıb və klinikanın klinikadan gah məlumatlarının olmadıqlarını deyiblər, gah da ümumiyyətlə orada belə bir hadisənin baş vermədiyini qeyd edərək dəstəyi asıblar. Təbii ki, bundan sonra Daxili İşlər Nazirliyinin açıqlaması var və bir neçə mənbənin informasiyaları var, əziz tamaşaçılar, amma yeri gəlmişkən Ağa Dadaş Ağayevin çox yaxın tanışlarından biri az əvvəl Laf TV ilə əlaqə saxlayıb və deməli, o Ağadadaş Ağayevin bir müddət bundan əvvəl, bir neçə gün bundan əvvəl pləkənlən yıxıldığını və qulağından ciddi xəsarətlər aldığını deyib. Prinsipcə, Laf TV-nin əlində görüntülər də var, amma yəni, verə bilməyəcəyik, çünki bununla bağlı bir icazəmiz yoxdur. Amma hər halda, demək ki, xalq artistinin vəziyyətinin sözün bütün mənalarında yaxşı olmadığını diqqətə çatdırıblar və onu hər halda onunla mübahisə edən adamın da qadın alverinə görə 10 ilə yaxın həbsxanda yatdığı haqqında məlumatlar var. Hazırda Medeira hospitalın gözətçisi deyilən, mühafizəçisi deyilən adamın həbsxanada yatdığı haqqında informasiya verdilər bizə və mən bu xəbərdə sizin diqqətinizə çatdırmaq istəyirəm. Və əziz tamaşaçılar, əlbəttə Daxili İşlər Nazirliyi də artıq məsələ ilə bağlı aydınlaşdırma açıqlama yayıb və orada müəyyən aydınlıq gətirilib məsələlərə. Müzakirə edəcəyik, əziz tamaşaçılar. Təbibdən də açıqlama var. Yeri gəlmişkən, mən istəyirəm ki, təbibin açıqlamasını da sizinlə bölüşüm. Xalq artisti Ağa Dadaş Ağayevin xəsarət yetirdiyi şəxslə bağlı təbibə müraciət daxil olmayıb deyə təbibdən bildirilib. Və hadisə ilə bağlı Respublika təcili və təxirəsalınmaz tibbi yardım mərkəzinə, eləcə də təbibin tabiliyində tibb müəssisələrinə müraciət daxil olmayıb. Xəbər də belə deyilir. Mən isə əziz tamaşaçılar, qonağım da efirə gəlib. Mən başlığa təbii ki, bu məsələləri çıxartmamışam. Amma müzakirə edəcəyik. Hələlik isə bizim müzakirə edəcəyimiz mövzu Rusiyanın İskəndərlə əcnəbi təlimatçıları vurması xəbəridir. 50 ölü var və hadisə Xarkov vilayətinin Dərgəci kəndində baş verib, qərb ölkələrindən olan təlimatçıların və muzluların yerləşdiyi məntəqəyə İskəndər M raketləri ilə zərbə endirilib və Rusiya Müdafiə Nazirliyinin yaydığı məlumata görə zərbə nəticəsində 50-yə yaxın təlimatçı həlak olub deyə xəbərlərdə qeyd olunur. Və yeri gəlmişkən, əziz tamaşaçılar, ötən günlərdə də bununla bağlı həm Ukrayna tərəfindən, həm də Rusiya tərəfinin açıqlamaları vardı ki, nə qədər puallar endirilib,
və onların qarşısı alınıb. Bu həm dediyim kimi Ukrayna ərazisində yaşanıb, həm Ukraynanın Rusiyaya atdığı fuallardan gedir söhbət. Müharibə öz xarakteri ilə, öz xüsusiyyəti ilə davam etməkdədir və yeri gəlmişkən bu arada xüsusilə Amerikada baş verən hadisələr də, yəni qarşıdan gələn noyabrda seçkilər ki olacaq, orada Joe Biden'in geri çəkilməsi və namizədlər arasında artıq çox ciddi şəkildə rəqabətin aparılması, bunun fonunda Rusiya-Ukrayna müharibəsinin müharibəsinə ABŞ-dakı seçkilərin təsiri düşünürəm ki, bugün müzakirə edə biləcəyimiz ən yaxşı mövzu olmalıdır. Amma dediyim kimi, ölkə daxilində baş verənlərə də mütləq toxunacaq. Hər biriniz verilişimizi lütfən bəyənin və paylaşın. Mən isə qonağımı sizə təqdim edəcəm. Qonağım Ümid Partiyasından Talib bəydir Əliyev. Biz onunla gündəmi müzakirə edəcəyik. Talib bəy, xoş gördük sizi. Xoş gördük, Ləman xanım. Xoş gördük, dəyərli Latviya izləyicilərimiz. Deməli, Talib bəy, təbii ki, bu mövzunu müzakirə edəcəyik, amma siz gəlinə qədər səhər xəbərləri əlbəttə Ağadadaş Ağayevə fokuslandı və orada xalq artistini həmişə, belə deyək, gözəl mahnıları ilə yad eləyirdik. Amma bu dəfə əlində balta oldu və təbii ki, açıqlamalar var, insanı elə bir həddə çatdırmalısan ki, o əlinə balta da ala bilər. Mən düşünürəm ki, bu mümkündür. Bundan heç kim sığortalanmayıb. Nə siz sığortalanmışsınız, nə mən sığortalanmışam. Hadisədir, ola bilər insanın, belə deyək də, psixologiyası elə bir hala yüksələ bilər ki, təbii ki, hər şeyə əl ata bilərsəm. Necə qarşıladınız bu xəbərləri və sizin bu məsələyə baxışınız necədir? Buyurun. Tamam xanım, çox sağ olun. Çox doğru ifadə elədiniz ki, hər kəsin o həddə çatdırılması baş verə bilər. Heç kəs belə haldan sığortalanmayıb. Ağadadaş Ağayev Azərbaycanın sevilən sənətkarlarındandır. Bütün bir nəsil Ağadadaş Ağayevin mahnıları ilə özünün gənclik romantik hisslərini yaşamış bir Azərbaycanın bir gənclik dövrü olub, bir mərhələsi olub ki, Ağadadaş Ağayev o qədər sevilən bir sənətkarımızdır. Və sizin də qeyd elədiyiniz kimi bir yox, bir neçə mənbədən verilən məlumatların heç də tam dolğun hadisəni özündə itibar eləmir, müxtəlif bir-birinə ziddiyyətli açıqlamalar da gəlir. O baxımdan mahiyyətinin nə olmasından asılı olmayaraq, sizin də qeyd elədiyiniz kimi, belə bir hadisə hər kəsin başına gələ bilər. Bu prosesdə Ağadadaş müəllim nə qədər günahkardır, nə qədər elə qurbandır, bunu demək tezdir. Amma bir sayılan, sevilən, seçilən sənətkar kimi, mən elə hesab edirəm ki, onun yenə də öz pərətişkarları olacaqdır, olmaqda davam edəcəkdir. Amma könül istər ki, bu məsələdə, belə deyək də, Ağadadaş müəllim bir özünə, yaşına, xalq arasındakı sənətinə, nüfuzuna verilən qiymətə yarışaraq günahın böyük ölçüsü onda olmasın. Mən ən azından şəxsiyyətinə hörmət və ehtiram olaraq hadisələri bu cürə olmasını istərdim. Amma hər şey ola bilər, heç kəs sizin də qeyd elədiyiniz kimi bir daha mən də onu vurğulamaq istəyirəm ki, sığortalanmayıb. Biz indi dünya... Yəni biz gəlin cəmiyyət olaraq hələ ki baltalamayaq. Yəni Ağadaş Ağayevin əlində balta ola bilər, amma bilmirik situasiyanı, amma bilmirik. Biz cəmiyyət amma olaraq... mən səhərdən baxıram ki, sosial şəbəkələr elə baltalayır. Çox təəssüflər olsun tələsirik. Ki, bizim bəli cəmiyyətdə bir növ qısaçılıq hissi var, amma bəzən də ünvanları dəyişik salırıq. Niyə sizcə? Niyə cəmiyyət bu qədər aqresivdir? Bəli, cəmiyyətimiz aqresivdir. Cəmiyyətimiz bu baxımdan mən deyərdim ki, amansızdır. Hər kəsin... Tez hökum kəsirik. Bəli, məşhur bir deyim var, cəmiyyət öz qəhrəmanını ya taxta, ya da dar ağzında görmək istəyir. Başqa yerdə onu təsəvvür eləmək istəyir. Amma nəzərə alsaq ki, bu tip hadisələr, məişət zəmində olan hadisələr bütün sosial təbəqələrdən olan insanların başına bu kimi xoşa gəlməz, halların gətirilməsinə nəticələnə bilər. Ona görə də məncə elə bilirəm ki, müdrik xalqımız, böyük xalqımız bu məsələlərdə daha tolerant olmalıdır, bağışlayan olmalıdır və kimliyindən asılı olmayaraq günahı olanı da biz ümid edək ki, ədalətli məhkəmə öz hökmünü verəcəkdir və nəticəsindən də cəmiyyət olaraq biz də məmnun qalacaq və tərəflər də bir daha əmin olacaq ki, cinayəti, daha doğrusu bu incidentin yaşanmasına səbəbkar olan tərəf əmin olacaq ki, heç bir imtiyaz onu qorumur və yaxud kimləsə də mübahisə etmək. Çünki burada qarşı tərəflərlə bağlı elə sizin oxuduğunuz xəbərdə mən diqqət elədim ki,
vaxtında həbsxanada yatmış bir şəxs kimi bəli, bunu, təsəvvür olunur. Bunu Ağdadaş Ağayevə yaxın mənbədə dedi. Yəni o yaxın mənbənin özü maraqlı tərəf olduğuna görə biz də bir hökmlə çıxış eləmək elə doğrudan da qarşı tərəf elə türmə yatıbdı. İkincisi də ki, türmə həyatı yatıb cəmiyyətə dərs verən, cəmiyyətin onlardan ibrət götürdüyü o qədər dəyərli insanlar var ki, türmə həyatı da mən türmə həyatını təbliğ eləmək istəmirəm. Amma o həyatı da yaşayan, o həyatı keçən çox layiqli, ləyaqətli vətəndaşlarımız, vətən övladları var. Yox, indi baxın, görüm ki, həbsxanada necə? Məsələn, siz siyasi zəmində həbs olunmuşsunuz, adam deyir qadın alverinə görə, bunlar fərqli-fərqli şeylərdir. Yenə deyirəm, xırda detallarına düşmək istəmirəm. Çünki özünüz də qeyd elədiniz, bugün gündəm kifayət qədər yoğundur. Bugün daha vacib məsələlər var, daha ciddi məsələlər var. Əslində, Talib bəy, mən düşünürəm ki, valla bu ən vacib məsələ budur. Bax, indi mən dünən gecə saatlarında daha bir informasiya oxumuşdum. Mövzuya keçid alacaq, əziz tamaşaçılar. Azərbaycanda diplomat da adam bıçaqlayır və dünən axşam saatlarında paylaşılan xəbərlərdə diplomat Emin Şaiq İbrahimovun da adam bıçaqladığına görə Daxili İşlər Nazirliyi tərəfindən saxlanılması ilə bağlı xəbərlər paylaşıldı və mən o adamın bioqrafiyasında istəyirəm həm sizə, həm də Talib bəy üçün səsləndirim və o bu mövzuda mütləq diqqət çəkilək. Çünki onun üçün deyirəm ki, cəmiyyət niyə bu qədər aqressivləşib? Cəmiyyətdə nələr olur ki, bizdə diplomat adam bıçaqlayır, müğənni tutaq ki, kiməsə balta atır. Deməli, Emin Şaiq İbrahimov kimdir? Tamaşaçıların diqqətinə çatdırım ki, 2002-ci ildə Bakı Dövlət Universitetinin Beynəlxalq Münasibətlər Fakültəsini bitirib. O, 2005-ci ildə Ankara Universitetindən Beynəlxalq Münasibətlər üzrə magistr dərəcəsi alıb. 2009-cu ildə isə NATO Müdafiə Kollecinin Ali kursunu bitirib. Emin Şaiq İbrahimov 2007-2019-cu illərdə diplomatik xidmətdə olub, 2012-2016-cı illərdə Azərbaycan Respublikasının ABŞ-dakı səfirliyində, 2016-2019-cu ildə isə Uruqvaydakı diplomatik missiyada çalışıb. O, eyni zamanda diplomatik və təşkilatı idarə etmə üzrə təlimçi kimi də fəaliyyət göstərib. 2019-cu ildə öz müraciəti əsasında diplomatik orqanlardakı xidmətinə xitam verilib. Və qeyd edək ki, Emin Şaiq İbrahimov ötənlinin sentyabrın 20-sində polis tərəfindən saxlanılıb və ona 30 sutka inzibati həbs cəzası verilib. Mən bu adam haqqında xəbərləri bu qədər bilirəm. Sizin bilginiz varmı bu adam kim olub əslində? Və doğrudan da, yəni belə bir, mən orada xüsusilə diqqətimi çəkən 2009-cu ildə NATO Müdafiə Kollecinin ali kursunu bitirməsi. Yəni bu adam sıradan bir adam deyil. Hiss olunur ki, bu adam öz üzərində çalışıb, təhsil alıb və yüksək təhsil alıb və yüksək yerlərdə çalışıb. Necə olur ki, Azərbaycan cəmiyyətində birdən-birə bu qədər bilikli, bu qədər öz üzərində işləyən adamlar birdən-birə həm də belə deyək, qatilə çevrilə bilərlər rahatlıqla. Ləman xanım, mən məhz o hissəsinə toxunma qeyd edirdim ki, əslində bu gün gündəmi belə məsələlər zəbt etməməlidir. Bu məsələlərin sosial-psixoloji səbəbləri araşdırmalıdır. Onları doğuran məsələlər müzakirə olunmalıdır efirlərimizdə, ayrı-ayrı sahə mütəxəssislərinin iştirakı ilə. Bununla bağlı dərin masalar təşkil olunmalıdır, konferanslar keçirilməlidir ki, biz gördüklərimiz prosesin qurbanlarıdır, zəlzələdən ya vəlvələdən. Bu prosesi doğuran səbəblər nədir? Sizin də qeyd elədiyiniz kimi, sadalırsız akşın haqqında bu kifayət qədər gənc olmasına baxmayaraq həyatda yüksək nailiyyətlərə imza atmış bir azərbaycanlı gəncidir. Könül istərdi ki, belə gənclərin səsi daha uzalardan gəlsin, dövləti, milləti daha layiqincə təmsil edəcək postlarda əyləşən insanlarımız olsun. Yəni, mən əminəm ki, belə gənclərimizin sayı barmaqla sayılmasa da 10 minlərlə deyil, 100 minlərlə deyil. Yəni, Nəsimi filmində çox maraqlı bir epizod var. Həmən deməli Nəsiminin müridləri, daha doğrusu Nəyiminin müridlərinin müharibəyə cəlb olunmasında Nəsiminin belə bir ifadə var ki, millətin oxumuş balalarını qırğına aparmayın. Yəni millətin belə intellektual kəsiminin bu yerə gəl çıxmasının səbəbləri araşdırılıb, onlar aradan qaldırılmalıdır. O baxımdan mən hər bir ünlü insanın bəlkə də onun zəif yeri, onun tanınmış olmasıdır və onun həyatında nəyi necə baş verməsindən asılı olmayaraq mövzuya çevrilir. İndi mən bəlkə də mövzu sönükür yenidən aktuallaşdırmaq istəmirəm, amma diqqətli və informasiya ansiyasında olan izləyicilərimiz yaxşı bilir ki, bir neçə gün bundan qabaq başqa bir mövzu trendi idi ki, kimsə kiməsə maşın bağışlayıb, o da belə bahalı bir maşında gəzir. Nə olar ki? O maşından Azərbaycanda onlarla yox, yüzlərlə var. Onun birini də öz ağlı ilə, öz zəkası ilə, özünün formalaşdırdığı komanda ilə Azərbaycana uzun illərdir ki, sevinç gətirən,
sevgi yaşadan bir insanın sürməsi qəbahətmi olmalıdır? Yəni, bax, bu kimi məsələlər, yenə deyirəm, cəmiyyətimizin bir gün tərbiyəsində elə yanlış stereotiplər formalaşıb ki, biz, yenə deyirəm, qəhrəmanımızı, hətta mən deyərdim ki, taxta görməkdən daha çox dar ağazında görməkdən zövq alırıq. Cəmiyyət olaraq bu qədər bir... Əsəbiyik, gərginik, çox gərginik. Bəli. Yəni, bax, belə problemlər var. O baxımdan mən hər iki bizim görkəmli sənətkarımıza da, bu gənc ziyalımıza da könül istərdi ki, onlar mağdur olsunlar və onlar həyatında elə sonuncu belə üzləşdikləri cinayət şey olsun ki, biri sənəti ilə, biri də ağlı ilə dövlətimizə, millətimizə öz xidmətlərini davam etdirsin. Aydındır. Və əziz tamaşaçılar, əlbəttə daxildə danışılacaq mövzularımız çoxdur, amma mən düşünürəm ki, təbii ki, sentyabr ayının birində ölkə həm də parlament seçkilərinə gedir və siz də partiya olaraq parlament seçkilərinə qatılırsınız. Və belə balta söhbətləri, belə söhbətlər prinsip cəmdə diqqəti yayındırır bir xeyli dərəcədə. Çünki mən bilirəm ki, bizim adamlarımızın deyir, o qanuna bələdən bilirəm ki, dərhal belə bir xəbərləri göydə tuturlar və dərhal da bunun müzakirələri uzun-uzadı saqqız kimi çeynəndir və bu məsələ də çeynəniləcək bir müddət və onun da bir xüsusi müddəti var. Ondan sonra hər şey yenidən öz məcrasına qayıdacaq. Seçkilərlə bağlı vəziyyət necədir? Bir qısa danışaq, ardınca başlığa biz tamam fərqli bir mövzu çıxartmışıq, o haqda müzakirələr aparacaq. Yəni, yenə təkrar deyirəm, bizim duyarlı informasiyaları davamlı izləyən izləyicilərimiz həm də rəsmi kanalları izləyirlər. Elə dünən axşam Mərkəz Seçki Komissiyasının sədri Məzahir Pənahovun vermiş olduğu rəsmi açıqlama ondan ibarət idi ki, artıq 1048 namizədin belə deyək, namizədliyi irəli sürülübdür. Ondan bir qisminin imza vərəqələri götürür, bir qismi artıq imza vərəqələrini təhvil verir və dünənə olan məlumata görə 16 nəfərin də namizədliyi qeydə alınıbdır. Və ölkədə bugün rəsmi dövlət qeydiyyatından keçən 25 siyasi partiyanın 25-i də bu növbədən kənar, 1 sentyabr növbədən kənar parlament seçkilərində iştirak edirlər. Artıq 23 partiyanın namizədləri irəli sürülmüş vəziyyətdədir. O cümlədən Ümid Partiyasının da demək olar ki, xeyli sayda namizədlərinin demək olar ki, sənədləri artıq tamamlanmış vəziyyətdədir, imza yığma mərhələsində var, milyon namizədlərimiz də var. Yəni, bu proses bizim tərəfimizdən də aparılır, amma mən elə bayaqlarım toxundum, siz də yaxşı bu mövzu keçidlərini də qeyd elədiniz. Ölkənin gündəmi günləri bu seçki olmalıdır. 1 sentyabr, təkcə 1 sentyabrla yekunlaşmayacaq. Növbəti illər üçün, indi ola bilər tam 5 il də ola bilər, ola bilər ölkədə yenidən bir növbəti seçkilər də keçirilə bilsin. Çünki bilirsiniz ki, hələ də uzun müddətdə Azərbaycanda gözlənilən referendum, Azərbaycan konstitusiyasının yenilənməsi və bunun da müqabilində parlamentdə proporsional seçkinin bərpa edilməsi, parlamentdə deputat sayının artırılması və o cümlədən yerli idarəetmə orqanı kimi icra hakimiyyəti qurumlarının ləğv edilərək bütün yerli idarəetmənin bələdiyə verilməsi kimi fundamental məsələlər hələ də aktuallığını qoruyub saxlayır. Ona görə 5 il olmasa da, amma növbəti dövrün, mən deyərdim ki, Azərbaycanın siyasi müqəddəratında əhəmiyyətli rol oynayacaq bir parlament seçkilərinə gedir ölkə. Bugün sosial təsvirlər olsun ki, sosial şəbəkələrimizin də müzakirə mövzusu 1 sentyabrdan daha çox Ağdadaş müəllimin baltasına yönəlirdi və bu mövzu müzakirə olunur. Ona görə mən üzümü laf izləyicilərinə tuturam, xüsusən də bizi daim izləyən insanlar, mən biləm ki, siyasətə, ölkənin müqəddəratına dəxil olan insanlardır ki, biz bu hallardan acımalıyıq, biz bu hallardan təsirlənib xalqımızı daha çox bu seçkilərə aktiv iştirakı dəvət eləməliyik. Bu günlərim mən ümumilikdə seçkinin bir mənfi tərəfini qeyd edelim ki, bugün seçkiyə rəsmi qurumlar tərəfindən müdaxilə yoxdur bugün üçün. Yəni, şəxsən Ümid Partiyasında belə bir məlumat yoxdur. Amma seçicilərin imza kampaniyasında ciddi pasivliyi hiss olunur. Düzdür, burada obyektiv səbəblər var. Obyektiv səbəblər mən yay fəslindən əlaqələndirirəm. Xeyli sayda vətəndaşlarımız daimi yaşayış yerində deyirlər. Sonra havanın çox isti keçməsi ilə əlaqədar olaraq gündüz saatları kimsəni narahat eləmək istəmir və burada vaxt qalır ya səhər tezlənən ya da axşama. Amma bununla belə seçici özü bu proseslərdə kifayət qədər aktiv, maraqlı görmüyor. Bu təsir doğrucu məsələdir və bir siyasi institut olaraq bu bizi ağrıdır. Yəni, söhbət Ümid Partiyasının namizədlərinə münasibətdən getmir. Siz inandırım ki, bəlkə də
həm müstəqil namizədlərlə müqayisədə, həm də digər partiyanın namizədlərlə müqayisədə partiyamızın bugün rəsmən irəli sürülmüş namizədləri bu baxımdan daha şanslıdırlar ki, Ümid Partiyasının namizədi kimi, lideri İqbal Ağazadə olan bir partiyanın təmsilçiləri kimi bu seçki marafonuna qoşulurlar. Amma bununla belə biz ümumi prosesi görürük və mən yenə deyirəm, bu seçkinin bu negativ tərəfini bugün ölkənin gündəmini başqa mövzuların zəbt etməsi fonunda mən təhlil olmasını istəyirəm və bundan ürək ağrısına danışmaq istəyirəm ki, bugün Azərbaycan seçkisi yenə də təəssüflər olsun ki, özü öz taleyinə biyanədir. Doğrudur. Bax, biz seçkidən danışırıq, mən hər dəfə də burdan deyirəm, özü də qəstdən deyirəm, bilməm, bəlkə də sizlə də verilişdə hər dəfə deyirəm. Seçkidən danışırıq, bayaqdan bax, 290 adam baxırdı, indi 237-yə düşdü. Buyurun. Seçkidən danışanda bu adamlar qaçırlar. Biz seçkilərlə bu həyatımızı dəyişməliyik, amma bu münasibətlə çətin biz dəyişik, valla dəyişə bilmirik. Yəni, ona görə ki, mən başlığa da seçki qoymuram. İnanırsınız, gəlmirlər. Bu adamlar dinləmirlər bu seçki söhbətlərini. Ləman xanım, biz nə qədər ki seçkidən danışmayacaq, cəmiyyətimizin maraq dairəsində elə baltalar olacaq, dəhrələr olacaq. Doğrudur. Nə bilim, qəmətlər olacaqdı, insanların bir-birinə qarşı sui-qəstlə cəhdi, digər bir kim... NATO-nun ali kollecinə qədər qalxan adamı axırda gətirib, əlinə silah verəcəyik. Həqiqətən belə. Yəni, bu həqiqətən cəmiyyət olaraq bizim ağırlı yerimizdir və biz hər zamanda, hətta sizin efirinizdən elə sizlə efirdə olan zaman mənim dəyərli izləyicilərimizə, xalqımıza çağırışım ondan ibarət olub ki, mövzu siyasi partiyaların hər birini bəyənməyə bilərsiniz. Bu sizin haqqınızdır. Amma siyasi hüququnuzdan istifadə eləmək də sizin haqqınızdır. Yeni bir təşəbbüslə çıxış eləyin, meydanda özünüz olun və davamlı siyasi fəaliyyətdən fərqli olaraq bugün Azərbaycan Konstitusiyası imkan verir ki, fərdlər qaydasında da parlament seçkilərində majoritar sistem olduğuna görə iştirak edilsin. Bəli. Bugün bugünkü namizədlərin sayı əvvəlki dövrün namizədlərinə müqayisədə çox azdır. Mən də xatırlayıram. Niyə sizcə, Talib bəy? Cəmaatın gözü qorxdu da, getmədilər. Çünki gördülər ki, yenə köhnə hamam, köhnə taz. Burada seçkinin keçirilməsi ilə bağlı bir xəyal qırıqlığı ola bilər. Mən tamamilə xalqımıza da bu məsələdə köklənmək istəmirəm ki, günah xalqımızdadır. Burada şübhəsiz ki, hakimiyyətin özünün də məsuliyyət payı var bu məsələlərdə. Amma biz nəyin şahidi oluruq? O mübariz insanlar sonunda öz istəyinə nail ola bilir. Aha. Onlar daha çətin vəziyyətdə mətinləşirlər, ruhdan düşmürlər. Mən bugün 44 günlük qələbənin qəhrəmanı olan bir milləti bu ampulada görmək istəyirəm. 44 günlük müharibənin qəhrəmanı olan bir xalqı mən bu seçkilərdə də yenidən meydanlarda görmək istəyirəm ki, öz seçimini etsin. Fərq etməz iqtidarın namizədinə səs verəcək, müxalifətin namizədinə səs verəcək, qeyrədənim kimi yeni insanlara səs verəcək, qozalara səs verəcək. Artıq Amerikada qozadan imtina eləyir. Gözümüz aydın. Bəli, Joe Biden. Hələ də bu susqunluğumuzla, bu laqeydliyimizlə 79 yaşında Eldar İbrahimovu yenidə siyahıya salırıq. Taleyimizin kimlər tərəfindən müəyyən olunmasına laqeydliyimizi göstərir ki və bu da üzücü haldır. Bununla da böyük dəyişikliklər, hansı ki cənab prezidentin bilirsiniz, bu il yanvar ayında yerli televiziyaya müsahibə zamanı maraqlı bir açıqlaması olmuşdu ki, biz zəfəri çox istismar etməməliyik. Yeni dövrün yeni hədəfləri, yeni çağırışları olmalıdır. Demək olar ki, nə cəmiyyətin özü tərəfindən, nə ziyalı kəsimimiz tərəfindən, nə də hakim komanda tərəfindən demək olar ki, bu istiqamətdə o qədər ciddi təşəbbüslər olmadı. Təvazökarlıqdan uzaq olsa da mən qeyd eləməliyim ki, bununla bağlı İqbal Ağazadənin çox geniş konseptual bir yazısı olmuşdu. Baş verənlər və qarşıda duran hədəflərlə bağlı ki, ölkə hansı istiqamətdə inkişaf etməlidir ki, cənab prezidentin də qeyd elədiyi kimi artıq yenə də... Çünki bilirsiniz, bugün Azərbaycan, görün biz hardan haraya gəlmişik, şükürlər olsun mümkünə və bu məqamda bizim ölümsüz şəhidlərimizi hörmət və ehtiramla anmamaq olmaz. Biz dünənə qədər dünyadan ədalət dilənirdik. Biz dünənə qədər dünyadan ədalət umurduq. O beynəlxalq təşkilat sənin, bu beynəlxalq təşkilat mənim. Qapılarını döyürdük ki, bizim bu haqq işimizə dəstək olun. Biz bugün Kaledoniyanın, biz bugün digər kiçik ada ölkələrin haqq bağıran səsinə çevrilmişik. Biz bugün müstəmləkədən əziyyət çəkən xalqların mübarizəsinin bayraqlarına çevrilmişik. Bir iki gün bundan öncə Şuşada keçirilən beynəlxalq ikinci qlobal media forumda açıqlanan hesabatın birində bildirilir ki, Fransa tərəfi yeni Kaledoniyanın ayaqlanmasında xarici amillərin təsirlərini xüsusilə qiymətləndirir və o cümlədən Azərbaycanın buradakı proseslərdə rolunu xüsusilə qeyd edir.
Yəni Azərbaycan bu gün bu Azərbaycandırsa, bizim parlament də qocaların strateji olmamalıdır. Bu gün Azərbaycan parlamenti bir strateji BM mərkəzinə çevrilməlidir. Bu gün Azərbaycan parlamenti bəli, necə ki o Fransanın deputatları kimi, Amerika Birləşmiş Ştatlarının, Böyük Britaniyanın deputatları kimi, senatorları kimi həmin o haqqı pozulan xalqların mübarizəsinin yanında olmalıdır. Onların konfranslarında bizim millət vəkilləri təmsil olunmalıdır. Bu statusda olmalıdır Azərbaycan dövlətinin mövqeyi. Yəni bu baxımdan mən elə gəlir ki, biz bunu bundan əvvəlki efirlərdə də danışmışıq ki, mən şəxsən siyasi hakimiyyətdən belə bir iradəni gözləyirəm bu seçki ilə bağlı ki, ölkənin real siyasi palitrasını Azərbaycan parlamentinə köçürülməsinə şərait yaradacaq. Əksinə, əvvəllər olduğu kimi mane olmayacaq. Və bu baxımdan mən çox istərdim ki, xalqımız da bu proseslərdə inamlı olsun. Mən bu fikirləri söyləyərkən həmən fikirləri əsaslandırmaq üçün Azərbaycan ordusunda aparılan dərin islahatlardan danışıram ki, bizim ordu əvvəlki dövrün ordusu deyil. Bugün Azərbaycan ordusunda kifayət qədər komando birliklərinin yaradılması, xüsusi təyinatların orduda ağırlıq təşkil edilməsi Azərbaycan ordusunun həqiqətən də zəfər çalmış, qalib gəlmiş bir ordu obrazını tamamlayır. Bugün Azərbaycanda baxmayaraq ki, ümumi idarə etməsində hələ də belə deyək də paralel strukturların olmasına baxmayaraq, mən səhiyyə sektorundan danışıram. Yəni Səhiyyə Nazirliyi, təbib və icbari tibbi sığorta kimi üst qurumun olmasına baxmayaraq, bu gün həmin o icbari tibbi sığortanın hesabına Azərbaycan vətəndaşları demək olar ki, uçsuz bucaqsız növbələri bu günləri iki yerdə görmürlər. Bir xəstəxanalarda, bir də kömürlük məntəqələrində. Bu qədər insanlar gəlirlər və demək olar ki, bir nəfər də olsun, şəxsən mən özüm, yəni son zamanlar belə deyək də, yaxınlarımızın müayinədən keçməsi prosesində şəxsən olduğuma görə o mənzərənin, o prosesi həm də canlı şahidiyəm. Kimsə, kiməsə artıq o əvvəlki Azərbaycan variantından hərəkət eləmir. Tibbi sığortanın ödəniş kağızını göstərir, aidiyyatı həkiminə yaxınlaşır, müalicəsi ilə bağlı həkimin tövsiyələrini, həkimin belə deyək də, reseptini alır və gedir öz müalicəsi ilə məşğul olmağa. Yəni, Azərbaycanda müsbətə doğru dəyişikliklər prosesi gedir. Amma bunun tam olması üçün, bunun belə deyək də, dövlükdə hiss olunması üçün Azərbaycanın qüdrətli dövlət olmasını tibbi icbari sığorta ilə ölçmək olmayacaqdır. Bunu heç, belə deyək də, digər idarəçiliyin digər sahələrinlə ölçmək olmayacaq. Bunun əsas parametrləri Azərbaycan dövlətinin fundamental idarə etmə strukturlarında, yəni söhbət parlamentdən gedir, söhbət idarə etmənin dövlükdə islahatlarla yenilənməsindən gedir ki, bunun nəticəsində Azərbaycan dövlətinin o gerçək gücü həm də dünyaya nümayiş etdiriləcək və Azərbaycanın yenilənən dünyada, yeni dünya düzənində xüsusilə də Türk Dövlətləri Təşkilatının aparıcı bir üzv olaraq yeni beynəlxalq bir aktora çevrilməsini biz şahid ola bilərik. Amma təəssüflər olsun ki, bugünkü seçki prosesinin birinci mərhələsi xalqımızın bu proseslərə adekvat münasibətinin olmadığını göstərir. Deməli, mən burada həm də rəylərə baxıram. Rejissora deyirəm ki, rəylərə bir bax da, mən bir neçəsini sildirəm buradan. Yəni, bunu yazanların bir abrı varmı? Bax, bizi izləyən izləyicilərə elə buradan üzümü tuturam. Bu aranızda olan, nə biləm, adlarını da sildim artıq, heç bilmirəm də ki, kimlərdir, kimlər deyil. Amma bir adamın əxlaqı olar, adamın bir tərbiyəsi olar, adamın bir kişiliyi olar, özə kişi adı ilə yazırsınız. Yəni, bu rəyləri kim üçün yazırsınız siz? Niyə yazırsınız ki? Niyə adamları təhqir edirsiniz ki? Bunu da dəfələrlə buradan deyirik. Burada ağzınıza gələn, bax, bunu, bax, Vaqif Oruçlu, sənin əxlaqına, nə bilim, mən bilmirəm nə deyim. Çünki desəm sən öz, nə bilim, deyim də, yəni öz əxlaqında olan və yaxud digərlərinə, bilmirəm, damısını əksəriyyətində sildim. Amma bir adamın tərbiyəsi olar da, yəni insan kişi olar da, yəni bunu burada yazmaqla nə olur ki? Ama ne olur ya? Bu başa niye əxlaqdır? Bu niye tərbiyədir? Ne? Ben bir başa düşürüm ki, oradan olan o klaviyatura qəhrəmanları hər halda bizi hədəf alırlar. Amma sizin də qeyd elədiyiniz kimi... Yox, burada Qurban Məmmədov adda çəkilir. Biri yazır Qurban Məmmədovun trollardır. Qurban Məmmədovun trollarına da mən buradan səslənirəm. Digərlərinə də səslənirəm. Bura sizin üçün söhüş meydanı deyil ki. Yəni, bura Laf TV-nin efiri sizin üçün söhüş meydanı. Biz burada normal söhbətlər aparırıq. Dinləyə bilirsən, dinlə. Dinləyə bilmirsən, cəhənnəm ol, çıx get buradan. Səni kimsə gətirib bura bağlayıb. Buyurun. Yəni, söhbət bundan gedir ki, belə insanlar
sizin də qeyd elədiyiniz kimi, özlərinin layiq olduğu səviyyəni nümayiş etdirirlər. Bu texnologiyanı yaradan fikir adamları, ziyalılar onu ona görə yaratmayıb ki, siz onun klaviaturanın arxasında gizlənib, özünüzün əxlaqsızlığıyla verilişin keyfiyyətini aşağı salasınız. Bu imkanlara görə keyfiyyətlərini ortaya qoyurlar. Bu imkanlar ona görə yaradılıb ki, canlı ünsiyyətə qoşulasınız. Sualınız varsa sualınızı verəsiniz. Razılaşmadığınız məqamlarla bağlı mövqeyinizi ifadə edəsiniz. Bu ayıbdır. Və bu işin arxasında duranların da mən deyərdim ki, böyük əksəriyyəti bu dövləti, bu milləti sevməyən, həm onu qara fikirli insanlardır. İndi mən adlar hallandırmıram. Amma hər halda yəqin ki, efirdən sonra əgər silinməmiş qalan hissələr olacaqsa, baxıb ona da hansısa formada mən də öz münasibətimi bildirəcəm. Sözünüz varsa, buyurun, efir təklif eləyin, orada debat eləyin və cəsarətiniz çatırsa, üzə istənilən mövzunu müzakirə eləyin. Yoxsa, doğrudan da yəni, o bir troll kəlməsi var. Yəni, bu adamların çörəyi doğrudan bəlkə ondan çıxır. Mən həqiqətən mənə çatmır. Yəni, bir insan nə qədər işsiz, gücsüz, olmalıdır ki, valla, oturmalıdır orada. Bura çıxan adamları təhqirləməli. Niyə da? Yəni, onun bir dərdi, sərin var dinən. Bəlkə doğrudan da onun müqabilində pul alırsan. Bəlkə güya sən orada oturub, nə bilim, İqbal Ağazadəyə və yaxud Talih Əliyevə nəsə deyirsənsə də, haran artır, nə olur? Bundan kimə təsir eləyirsən ki? Özlü gözdən salırsan, kimsənsə də murdar ol get. Elə adamlar da blokat orada, ümumiyyə saxlama. Yəni, mən onunla bağlı bir kəlmə də deyim. Bu, xalqımızın çox gözəl bir deyimi var. Deyir, it hürər, kervan kesər. Mən istərdim ki, biz elə mövzumuzu davam elətdirək, belələrinə bir o qədər də aldı olmaq. Aydındır. Və deməli, mənim fikrim çünki yayındı, baxdım ki, burada məlli başlı mübahisə gedir və hamısı da əxlaqsız, qurşaqdan aşağı danışırlar. Belə şey olmaz, efri idarə eləyən bir qadındır. Siz götürüb ora yazırsınız, yaxşı ki, mən çox da rəylərə baxmıram. Amma yəni baxanda da adamın ürəyini bulandırmayın da. Yəni hər biz bir evin kişisisiniz, hər bizin bir ən azı bir 2 dənə evladı var, uşağınız var, ayıb daxı. Yəni siz elə çörək qazanırsa, haram olsun o çörəyi, mən yemərəm o çörəyi. Ki mən onu kiməsə trolluq eləməklə qazanacaq. Yəni, ayıbdır, yerə girəsiz sizi. Və belə adamlara Laf TV-nin efirində də meydan olası deyil. Yəni onları mən ona görə rejissorumuza deyirəm ki, gördüyün anda onları rədd elə burada. Amma bizim də burada işlərimiz var axı. Mən efiri idarə eləyim, yoxsa diqqətimi yayındırıb ancaq rəyləri oxuyum. Və yaxud efiri rejissoru orada işini qoysun, bütün günü söhüşmü silsin. Özünüzə nə gəlib ki, yəni? Biabırçılıqdır, eyvallah. Deməli, Talib bəy, həm də mən başlığa çıxartdığım bir mövzu var idi. Yəni, onus biz düzələn deyilik. Mən həqiqətən, efirdə də belə şeylər olanda özümü ələ ala bilmirəm. İstəyirəm bu cəmiyyət saflaşsın, durulsun. Cəmiyyətimizdə, cəmiyyət Ləman xanım, sizə baxıb düzülən xeyli sayda insanlarımız var. Ona görə siz təmkininizi qoruyun. Siz... Deməli, Rusiya mövzusuna keçid almaq istəyirdim, həm də istəyirdim ki, bu Rusiya, deməli, yenə də İskəndəri işə saldı və əcnəbi təlimatçıları vurdu. Xəbərini mən bayaq oxudum, yəqin siz də eşitdiniz. Və eyni zamanda da təbii ki, qarşılıqlı olaraq tədbirlər görülür. Bayaq yenə də bir informasiya var idi. Ukraynada Rusiya ərazilərini puallara məruz qoyub, yenə ötən gecənin statistikası vardı. Və bu müharibə qarşılıqlı şəkildə davam edir. Təbii ki, bununla bağlı danışacağımız bir mövzu yoxdur. Amma mən söhbət nəyə gətmək istəyirəm? Amerikada seçkilərə artıq belə deyək də, yəni Joe Bidenin geri çəkilməsi ilə artıq belə bir mənzərə var ki, burada demokratlarla respublikaçılar arasında bir yarış olacaq və artıq Joe Bidenin yerində Harris'in adı artıq konkret olaraq namizəd kimi səslənir. Bu tərəfdə də Trump var. Yəni, ötən gündən artıq od püskürməklə məşğuldur və biz Rusiya-Ukrayna müharibəsinə həm də bu kontekstdən istəyirəm baxaq. Çünki ötən günlərdə Medvedevin bir açıqlaması vardı. O deyirdi ki, Biden bitdi və xüsusi əməliyyat artıq öz hədəfinə çatacaq deyir. Sizcə bu hansı anlama gəlir? Yəni, doğrudan mı sabah Trump hakimiyyətə gələcəyi təqdirdə Rusiya-Ukrayna müharibəsi nöqtələnə bilər və bu xüsusi hərbi əməliyyatın öz hədəfinə çatması olacaqmı? Yəni, Ukrayna itirilmiş əraziləri ilə barışacaq və Rusiya bu müharibənin qalibi ola biləcək. Necə düşünürsünüz? Ümumiyyətlə, rəqiblər arasında mübarizədə favorit kimi görürsünüz və ardınca doğrudan da Trumpın seçiləcəyi təqdirdə nə ola bilər Rusiya-Ukrayna müharibəsi ilə bağlı? Bu iki suala cavab istəyirəm. Ləman xanım, Rusların elə öz bir məsələ var. Bir yanlış hərəkət olanda deyirlər ki, ayı xidməti. Bəli. Əslində, Medvedevin bu açıqlaması Trumpa qarşı bir ayı xidmətidir. Yəni, bu onu deməklə uzun illərdir Amerikada Trumpa qarşı istifadə olunan argumenti bir daha gücləndirir ki, Trump elə Rusiyanın adamıdır.
Trump seçiləcəksə, yəni Rusiyanın qlobal maraqları daha çox təmin olunacaq, nəinki Amerika Birləşmiş Ştatları və onun müttəfiqlərinin. Mən hesab edirəm ki, seçki kampaniyasının bu mərhələsində Joe Bidenin geri çəkilməsi və Kamala Harris'in namizədliyinin müdafiə olunması respublikaçıların üzərində demokratların ciddi bir pressingidir. Və bunun biz irəliyən zamanda ciddi nəticələrini görəcəyik. Çünki Trump üçün keçərli olan ən ciddi arqumentlər, təbliğat tezlərindən biri onun yaşına bağlı olan məsələləri demokratlar indiyəcən səsləndirə bilmirdi. Çünki öz namizədləri daha qoca idi və bəzi məqamlarda Trumpla müqayisədə özünü daha qeyri-adekvat aparırdı. Bu baxımdan mən Kamala Harris'in namizədliyinin qısa bu müddət ərzində demokratların kifayət qədər ciddi bir seçki performansı göstərərək irəliyən mərhələlərdə seçkinin axarını, demokratların namizədinin xeyrinə dəyişəcəyə qənaətindəyəm. Bilirsiniz, bu təkcə, belə deyək də, xüsusilə də demokrat ölkələrdə bu fikir nə qədər təzadlı səslənsə də, biraz ilk baxışa qəbul olunmaq istənilməsə də, elita seçir, hakimiyyəti formalaşdırır. Yəni, sadə xalq elə hazırlanır, elə yönləndirilir ki, onlar elitanın müəyyənləşdirdiyi namizədləri sevərəkdən, öz namizədi bilərək dəstəkləyirlər və onun qələbəsini həm də sonradan öz qələbəsi kimi bayram edirlər. Biz Trumpın hakimiyyətinin son ilinə diqqət yetirsək, burada bizim, yenə deyirəm, dəyərli izləyicilərimiz də var. Onlar da bizi çox yaxşı, belə deyək de, izləyirlər və nə demək istəyədiyimizin fərqindədirlər ki, daha doğrusu dünya neft tarixində bəlkə də, xüsusilə də 21-ci əsrdir, bunu daha biraz da fikrimi konkretləşdirsəm, doğru ifadə eləmiş olaram ki, neft, Amerika nefti özünün maya dəyərindən ucuz, məhz 17-ci il idi də, seçkilərdən öncəki dövrdə, aprel və may aylarında maya dəyərindən ucuz satıldı. Yəni, Amerikanın demokratlarının arxasında dayanan zəngin ailələr Trumpın hakimiyyətdən getməsi üçün nə gərəkirsə onu elədilər. Və bu günlərim demokratların namizəd dəyişilməsi özdə belə bir seçkilərin elə bir kritik məqamında ki, Trumpın manevr imkanlarının məhdud olduğu bir dövrdə. Yenidən belə bir addımları atması bu onu göstərir ki, irəliyən dövrdə yenə də demokratların namizədinin qələbə çalma imkanları böyükdür. Çünki onlar yenidən Trumpın hakimiyyətə gəlməsini istəmirlər. Həqiqətən, Trump hakimiyyətdə olduğu dövrdə Amerika zənginlərinə qarşı bir növ müharibə elan etmişdi də deyə bilərik. Bu baxımdan onlar Trumpa ikinci o imkanı tanımayacaqlar və nəzərə alsaq ki, Kamala Harris bir Hind əsillidir ana tərəfindən və bu günlərim Amerika Birləşmiş Ştatlarının bir nömrəli rəqibi, düşməni Çindir. Çinin, belə deyək də, inkişafını qarşısına alacaq, Çinə qarşı kontur bir güc mərkəzi kimi formalaşdırılan bəli, mərkəz Hindistandır. Bundan öncə bilirsiniz, Böyük Britaniyanın başnaziri tam Hind əsirli bir başnaziridir. Yəni bu, mən deyərdim ki, Anglosak dünyasının birgə planlaşdırılmış, düşünülmüş, sistemli, həyata keçirdiyi siyasətdir. O baxımdan mən Kamala Harris'in növbəti mərhələdə Amerikanın prezidenti olacağı qənaətindəyəm və Trumpın problemi Kamala Harris-lə deyil. Trumpın problemi Amerika zənginlərindəndir və bu seçkilərin də belə deyək də mübarizəsi Trump və onun arxasında dayanan qüvvələrlə, mən deməzdim ki, Trumpın özü də belə deyək fərddir. Orada da digər bir güc mərkəzi var bu prosesin arxasında. Siz diqqət elədiniz sizə, hətta ştatların səs verməsində Trumpı dəstəkləməklə də bağlı ciddi fikir ayrılığı yaşandı. Mən bu ehtimalı az hesab edirəm ki, Trump prezident seçilsin. Amma Trump prezident seçilərsə, hətta bu fikir Amerikanın özündə də dolaşır. Aha. Mənim eşitdiyim, belə deyək də, izlədiyim məlumatlardan ki, Trump prezident seçilərsə, Amerikada ikinci vətəndaş müharibəsi yaşana bilər. Hətta bu dərəcədə daxili münasibətlərin belə bir kəskin dövrünə qədəm qoya biləcəyi ehtimal var. O baxımdan mən hesab edəm ki, o zəngin ailələr bu mərhələdə Trumpı yenidən kənarlaşdırmağa bacaracaqlar və Amerika Birləşmiş Ştatları qlobal miqyasda
başlatmış olduğu prosesləri, istər Çinə qarşı siyasətdə, istər Rusiya qarşı münasibətdə, istərsə də yaxın şərqə münasibətdə siyasətini davam etdirəcəklər. Amma qeyd elədiyim kimi, yəni Trump özü də tək deyil, onu da müdafiə edən Amerika dərin dövlətinin bir qütbü dayanır bu proseslərin arxasında. Bu baş verəcək təqdirdə Amerikanın xarici siyasətində ciddi dəyişiklik baş verməyəcək. Yəni, hələ Trumpın özü hakimiyyətə gəlmədən öncə Amerikanın bir nömrəyə düşməli olan Çinə daha ciddi baskı edəcəyini bəyan edir. Yenə deyirəm, çünki hər iki düşərgənin özü Amerikanın qlobal maraqlarını çox gözəl bilirlər və onlar böyük Amerika istəyirlər. Onlar parçalanmış, zəif Amerika istəyirlər, amma sadəcə olaraq münasibətlər artıq özünün kulminasiya nöqtəsinə qədər gərginləşmiş vəziyyətdədir. Sadəcə demokratların arxasında dayanan güc daha qüdrətlidir. Bunu demək istəyirəm ki, yəni o baxımdan mən demokratların namizədi olan Kamala Harris'in seçiləcəyi qanətindəyəm. Amma Trumpın özü seçilmiş olsa belə, mən hesab eləmirəm ki, Rusiyanın xüsusi əməliyyatlar çərçivəsində qarşısına qoymuş olduğu məqsəd, yəni Ukraynanın Kırımı, Donetsk, Luganski və sonradan da işğal olmuş digər iki oblastını özünə birləşdirmək planı ilə Ukraynayla sülh müqaviləsi bağlanacaqdır. Belə bir hal gözlənilmir. Hətta bilirsiniz ki, bir neçə gün bundan öncə Trumpla Zelenskinin də telefon danışığı olubdu. Bütün bu danışıqlar bilirsiniz nədir? Yəni, bugün Trumpın gəlişindən pəjmürdə olan, bir növ əhval-ruhiyyəsi aşağı düşən Ukrayna ordusuna qarşı bir moral dəstəkidir. Bu, başqa bir şey deyil. O cümlədən yaxın şərqdə yaşanan hadisələrdən. Yəni, dəyişən Amerikanın iç siyasətinə bağlı məsələlər də olacaqdır. Amerikanın xarici siyasətindən, xüsusilə də Ukrayna müharibəsi ilə bağlı ciddi ölçüdə böyük dəyişiklik olmayacaq. Ola bilər ki, bu mərhələdə nə baş verə bilər? Bugün bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarının belə deyək, formalaşdırdığı blok həm Rusiyaya qarşı, həm də Çinə qarşı və o cümlədən onların digər yandaşları olan İran dövlətinə, Şimali Koreyaya qarşı birgə, yəni bunların dördünü də özünə qarşı rəqib elan edirlər. Amma bu günlərin proseslərin ağırlıq nöqtəsi daha çox fokuslaşıbdır Rusiyanın üzərində, yəni Ukrayna müharibəsi və yaxın şərqdəki hadisələrin fonunda həm də İranın üzərindədir. Yəni, İranın proksi qüvvələri ilə aparılan müharibə, o cümlədən İsraillə İran arasında bu ilin yaz aylarında baş verən ciddi skandalların yaşanması bu iki düşərgə üzərindədir. Amma Trumpın gəlişi ilə, hansı ki, mən bu ehtimalı çox az hesab edirəm, Trumpın gəlişi ilə ağırlıq mərkəzi, hansı ki, onsuz da gözlənilir, bilirsiniz ki, elə Joe Biden hökuməti davamlı olaraq, hətta o 94 milyardlıq ayrılan maliyyənin üçüncü ən böyük hissəsi Tayvana ayrılmışdır. Yəni, Amerika-Çin münasibətlərinin getdikcə daha da kəskinləşməsi hər iki prezidentin və yaxud hər iki partiyanın hakimiyyəti dövründə gözlənləndir. Ola bilər ki, Trumpın gəlişi ilə gərginlik, belə deyək də, Rusiya-Ukrayna coğrafiyasından uzaq şərq coğrafiyasına dəyişilsin. Amma heç bir halda bu Rusiyanın Ukraynada tam qələbə çalması anlamına gəlməyəcək. Azərbaycana hansı sərf eləyir? Azərbaycan hansını daha çox istəyərdir? Bax, bu çox maraqlı sualdır. Əslində, çox sağ olun, bunu gözləyirdim ki, belə bir sual da olsun. Bu dava Azərbaycanın davasıdır. Bu dava qlobal güclərin davasıdır. Və mən elə gəlir ki, sadaladığımız miqyasdakı problem müzakirə olunacaqdır. Burada hətta mən deyərdim ki, baxmayaraq İran faktoruna görə, Türk dünyası faktoruna görə Azərbaycan və Cənubi Qafqaz önəmli bölgədir. Amma indi o məşhur bir məsəl var, deyir, fillər savaşanda torpaq əzilir. Yəni bu savaş fillərin savaşıdır. Azərbaycan hakimiyyəti də bu məsələdə mən elə bilirəm ki, düzgün bir strategiya yürüdür. Qardaş Türkiyə ilə demək olar ki, çox dərin inteqrasiya olunmuş əlaqələr inkişaf etdirilir. O cümlədən Avropa İttifaqı ilə 9 ölkəsi ilə strateji əməkdaşlıq sazişinin ardınca Azərbaycan bugünlərdə daha doğrusu 2 il bundan öncə Rusiya ilə belə strateji əməkdaşlıq sazişi imzalayıb və bugünlərdə Qazaxıstanın paytaxtı Astanada keçirilən Şanxay Əməkdaşlıq Təşkilatının tədbirində də Çin Xalq Respublikası ilə belə strateji əməkdaşlıq haqqında sənəd imzaladı. Yəni bu dava bizim davamız deyil. Biz bu davanın ilk mərhələsində, gərgin mərhələsində biz amma ilə dostuq. Nə qədər kənarda qalmağa bacaracaqsa, bu həqiqətən də bir dövlət olaraq bizim uğurumuz olacaqdır. Çünki qalib gələn tərəfdə öz payını bizlə bölməyəcək. Doğru. Və
o prosesin fonunda da Azərbaycanın qazana biləcəyi daha çox olar. Amma qalib gələcəyini təsəvvür eləyib, yanında durduğu qüvvə məğlub olarsa, Azərbaycanın da itkiləri daha çox ola bilər. Ona görə bu mərhələdə Azərbaycanın uzun illər rəhbərlik etdiyi qoşulmama hərəkatına rəhbərlik dövründə formalaşdırdığı o tərəfsiz siyasəti, hamı ilə əməkdaşlıq siyasəti, indiki gərgin və yeni dünya düzəninin formalaşdığı mərhələdə çox düzgün bir yanaşmadır. Azərbaycan bu baxımdan bu siyasi mövqeyini davam elətdirməsi məqsədə uyğundur. Yenə deyirəm, bizim Amerika Birləşmiş Ştatları ilə, Böyük Britaniya ilə, Türkiyə qərb ilə əməkdaşlığımızın tarix hissəsi Azərbaycan müstəqilliyindən demək olar ki, yaşıddır. Aşağı yuxarı 90-cı illərdən başlayır və yenidən dünyanın İkinci qütbündə dayanan Çin Xalq Respublikası və onunla birgə addımlayan Rusiya ilə də münasibətlərin normal olması, hətta cənub qonşumuzda Azərbaycan türk əsilli bir şəxsin prezident seçilməsi ilə İran-Azərbaycan münasibətlərinə yeni bir əməkdaşlıq ruhunun gətirilməsi, mən elə hesab edirəm ki, Azərbaycanı bu gərgin dövrdə daha çox sığortalaya biləcək düzgün siyasətli, nəinki bəri başdan seçim edib bu nəhəng güclərin toqquşmasında tərəfə çevrilib ayaq altında qalması. Aydındır və mən bir informasiyanı da oxuyuram verilişimizin sonunda. Əziz tamaşaçılar, bu Borrell-dən gələn bir açıqlamadır və o belə deyir ki, o belə düşünür ki, Putinin şərtləri ilə sülh olmayacaq. Hər halda Avropanın bir dirənişindən bəhs edilir. Ukrayna üzrə növbəti sülh sammiti Rusiya Federasiyasının iştirakı ilə keçirilməlidir. Lakin Putinin irəli sürdüyü şərtlərlə yox. Bax, bunu deyən adam Avropa İttifaqı diplomatiyasının rəhbəri Josep Borrell-dir. O Putinin təhdid və şantaj dilinin qəbul edilməyəcəyini qeyd edib deyib, bəs biz Putinin Orbanın Moskvaya səfəri zamanı dediklərini necə qəbul etməliyik? Bəli, əlbəttə ki, biz diplomatik danışıqlar yolu ilə sülhə ümid etməliyik, amma müəyyən əsaslarla bunlar Putinin dediyi əsaslar ola bilməz. Xatırladaq ki, bundan əvvəl Ukraynanın noyabrda ABŞ-da keçiriləcək seçkilərdən əvvəl Rusiyanın iştirakı ilə ikinci sülh sammitini keçirməyi planlaşdırdığı bildirilirdi. Bununla belə Rusiya Zelenskinin sülh formulu üzrə danışıqlarda iştirakə razı olmadığını da bəyan edib. Bax, belə bir informasiya da Talih bəy Borrell-dən gəldi. Və bu bizim dediklərimizi təsdiq edir ki, yəni Amerikada prezident dəyişikliyi heç də Medvedevin ifadə elədiyi kimi hədəfə çatmaq olmayacaq. Bəli, hədəfə çatmaq olmayacaq. Və əziz tamaşaçılar, anbağın videolar var verilişimizin sonunda. Həm də Ağada da Şağayev baltanı belə atdı anbağın. Videonu paylaşıb Global Info və Ağadadaş Ağayevin xəstəxananın mühafizəçinə balta atmasına dair görüntülər yayımlanıb və həmin görüntülərdən bəhs edilir. Bilmirəm, rejissorumuz istəyə verə bilirsə, verə bilirikmi biz Global Info-dan, yoxsa elə bir baxaq biz o görüntülərə. Hər halda mən 1 dəqiqə 54 saniyəlik görüntülərdir, amma əminəm ki, YouTube onun bizə problem yaratmaz. Çünki burada qan qada yoxdur, hər halda. Qadının nə qədər xəsarət alması ilə bağlı da bir informasiyaları mən görmürəm. Yəni, vəziyyəti necədir, necə deyil. Amma hər halda bu da Azərbaycanın bir gündəmidir. Yenə Ağadadaş Ağayev dediyim kimi sevilən bir müğənni, xalq artisti və eyni zamanda da hər kəsin əlindən xəta çıxa bilər. Bax, o xəta verə bilirikmi, bilmirikmi, sağ ol. Gedir, eləmi? Siz görüntülərə baxın, aha, mən də elə görüntüləri görürəm. Deməli, adamı gərək, Talib bəy, adamı gərək o vəziyyətə çatdırmaq üçün hansısa bir səbəb olmalıdır. Çox ciddi bir səbəb olmalıdır. Bayaq Ağadadaş Ağayevin yaxınlığı ilə, yəni ailəsinin dostu olan xanımlardan biri ilə söhbət eləyirdim. O mənə bildirdi ki, deməli, ailə içində də bir münaqişə var. Ailə içində də, Allah deyir, misal var, deyir ki, arvad kişini bəzən kişi eləyən arvad olur, aşağılıq eləyən də arvad olur, indi onu başqa bir formada deyirlər. Yəni, yəqin ailənin içindəki böhran vəziyyəti ən sonunda bax belə bir hadisələrə gətirib çıxarıb. Allah kömək olsun deyəcəm və heç bir kəsə həm nüfuzunun, həm yaşının bu dönəmində heç kimə mən elə aqibət arzulamıram. Çox gözəl İnsanlar... sözü, dünən bir türk filmində maraqlı bir ifadə getdi. Xanım özünü öyərək belə bir söz işlətdi ki, qadın kişini vəzir edər, rəzil edər. Rəzil edər. Aysa, baba, onu axtarırdım. Allah bütün ailələrə mehribançılıq, səadət, xoşbəxtlik nəsib eləsin. Amin inşallah. Təşəkkür edirəm mən də Çox sizə. Çox sağ olun. Mən də və əziz tamaşaçılar, sizinlə qarşıda görüşəcəyik. Xəbərlərimiz var və verilişimizin
daha doğrusu Laftebe'nin ən aktual müzakirələri də var bu gün ərzində. Odur ki, bizə qayıdın, lütfən salamat qalın.